Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Son günlər yeni tədris ilinin sentyabrın 1-dən başlanacağı iddia edilir. Bu barədə sosial şəbəkələrdə İlim və Təhsil Naziri Emin Əmrullayevin adından məlumatlar paylaşılır. Məsələ barədə İlim və Təhsil Nazirliyinə sorğu ünvanladıq. Qurumdan oxu azın sorğusuna cavab olaraq bildirilib ki, ümumi təhsil müəssisələrində tədris ilinin müddətinin təsdiq edilməsi haqqında Nazirlər Kabinetinin 24 fevral 2020-ci il tarixin 66 nömrəli qərarına əsasən, həmçinin hər il Elm və Təhsil Nazirinin əmri ilə təsdiq edilən tədris planlarında ümumi təhsil müəssisələrində tədris ilinin 15 sentyabrda başlanması təsbit edilib.